Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan izlənilən atmosfer proseslərinə əsasən 1 may saat 17 radələrində 250 kilometrlik radiuslu ərazidə şərq rayonlarında, xüsusilə Quba-Qusar bölgəsinin yüksək dağlıq ərazilərində şimşək çaxması, qısa müddətli yağış yağması, dolu düşməsi müşahidə olunur. Bakı və Abşeron yarımadasında yağmursuz dəyişkən buludlu hava şəraiti izlənilir. Radar məlumatlarına əsasən Bakı və Abşeron yarımadasında arabir güclənən şimal-qərb küləyi, şərq ərazilərdə mülayim qərb küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var.